Salam, hörmətli tamaşaçılar. Dünya gündəmində baş verən ən son xəbərlərlə Səda Dünya efirdədir. Studiyada Aynur Əbilovadır. Birləşmiş Ştatlar Tehranı uranın zənginləşdirilməsi prosesini dayandırmağa çağırır. Belə bir bəyanatla Birləşmiş Ştatların dövlət katibi Mike Pompeo çıxış edib. Prezident Donald Trump isə İranın odla oynadığını deyib. İran Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif isə onlara cavabında Tehranın Vaşinqtonun təzyiqlərinə əsla boyun əyməyəcəyini bildirib. No, no message to Iran. They know what they're doing. They know what they're playing with, and I think they're playing with fire. İrana bir mesajım yox. Onlar odla oynadıklarını özleri bilirler. Bu sözleri Amerika Birleşmiş Ştatları Prezidenti Donald Trump deyib. İranın nüvə sazişindeki öhdəliklerini heçə sayaraq zənginləşdirilmiş uranın miqdarını artmasına sert reaksiya veren Prezident bildirib ki, bu qərar qəbul edilməzdir. Rəsmi Vaşinqton Tehranı uranın zənginləşdirilməsi prosesini dayandırmağa çağırır. Bu sözleri Amerika Dövlət Katibi Mike Pompeo deyib. Çox az adam İranın nüvə razılaşması imzalanana qədər onun şərtlərini pozmasına şübhələ yanaşır. Amerika Birləşmiş Ştatları hesab edir ki, İrana uranın zənginləşdirilməsinə izin verilməməsi ilə bağlı köhnə qaydalar bərpa edilməlidir, deyən Pompeo qeyd edib ki, Vaşinqton İrana nüvə silahı hazırlamağa izin verməyəcək və ona öz fəaliyyət kursunu dəyişənə qədər maksimal təzyiqlərini davam etdirəcək. İran özünün nüvə ambisiyalarına son qoymalıdır. Heç bir razılaşma İrana öz gücü ilə istənilən həcmdə uran zənginləşdirməyə icazə verməməlidir. Vaşinqton İrana münasibətdə iqtisadi təzyiqlərini və diplomatik təcridi davam etdirəcək deyə Amerika Birləşmiş Ştatları dövlət katibi Mike Pompeo əlavə edib. Ağ Evin mətbuat katibi Stephanie Grisham'ın yaydığı yazılı açıqlamada da deyilir ki, rəsmi Tehran öz siyasətini dəyişməyincə İrana qarşı maksimal təzyiq kampaniyası davam edəcək. Açıqlama İranın nüvə proqramı üzrə birgə fəaliyyət planına zidd olaraq bu ölkə tərəfindən zənginləşdirilmiş uran ehtiyatının 300 kiloqram limiti keçməsi ilə əlaqələndirilir. Amerika Birləşmiş Ştatları İranla danışıqlar üçün ona hörmət etməlidir. Belə bir açıqlama ilə isə İran Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif çıxış edib. Zərif Tehranın Vaşinqtonun təzyiqlərinə əsla boyun əyməyəcəyini bildirib. Bu arada İran Parlamentinin Milli Təhlükəsizlik Məsələləri üzrə Komitəsinin rəhbəri Möcəb Zonnur Amerika Birləşmiş Ştatlarının bu ölkəyə hücum edəcəyi təqdirdə İsrailə qarşı hərbi əməliyyatların başlanacağına söz verib. O bildirib ki, Birləşmiş Ştatlar İrana hücum etsə, İsrail heç 30 dəqiqə tab gətirə bilməyəcək. Komitə başçısının sözlərdən görə İranın ağır dağıdıcı silah arsenalı var. Vaşinqton Türkiyəyə F-35 tipli qırıcı təyyarələri satmaqdan imtina edəcəyi halda rəsmi Ankara Rusiya istehsalı olan qırıcıların alışını nəzərdən keçirə bilər. Bu barədə Türkiyə mənbələrinə istinadən məlumat yayılıb, bildirilib ki, belə olan halda Ankara alternativ variantlar axtaracaq. Burada Rusiya bazarı da nəzərdə tutulur, ölkə həmçinin yerli təyyarə və balistik raket istehsalını da inkişaf etdirəcək. Cənubi Koreya Prezidenti Birləşmiş Ştatlar və Koreya Xalq Demokratik Respublikası arasında düşmənçiliyinin başa çatdığını bildirib. O qeyd edib ki, hər iki liderin heç bir sənəd imzalamamasına baxmayaraq onların hərəkətləri düşmənçilik münasibətlərinin dayandırılması, dəyərli sülh erasının başlanması haqqında bəyanata bərabər idi. Taliban radikal qruplaşmasının silahlılarının Əfqanıstanın paytaxtına hücumu nəticəsində 6 nəfər ölüb, 100-dən çox insan yaralanıb. Terror aktının qurbanları 2 polis əməkdaşı və 4 dinç sakindir. Kabilin mərkəzində baş vermiş insident nəticəsində yaralananlar xəstəxanalara yerləşdiriliblər. Terrorçuların zərərsizləşdirilməsi istiqamətində həyata keçirilən əməliyyata görə 200-dən çox dinç sakin partlayışın baş verdiyi bölgədən təxliyə olunub. İŞİD Çeçenistanda polis postuna təşkil edilən hücuma görə məsuliyyət üzərinə götürüb. Bu məlumatı terror təşkilatlarının sosial şəbəkələrdəki fəaliyyətini izləyən Intelligence Group təşkilatı yayıb. Qeyd edək ki, Çeçenistanın Bamut kəndi yaxınlığındakı polis postuna hücum nəticəsində hüquq mühafizə orqanının bir əməkdaşı ölüb. Bununla bərabər hücum edən şəxs də məhv edilib.
İraqın baş naziri Adil Əbdülmehdi İran yönümlü Həşdi Şəbi silahlı qruplaşmasının gələcək fəaliyyəti ilə bağlı qərar qəbul edib. Bildirilib ki, qruplaşma İraq ordusunun bir hissəsidir və onun silahlıları Ali Baş Komandanın əmirləri əsasında fəaliyyət göstərməlidir. Məlumata görə bu silahlı dəstə IŞİD-ə qarşı mübarizədə istifadə etdiyi adlardan bundan sonra yararlana bilməyəcək. Bu adların yerinə briqada və alay kimi hərbi terminlərdən istifadə ediləcək. Yeni məlumata əsasən, İraq ordusunun silahlı qüvvələrinə daxil olmaq istəməyən qruplar ölkə qanunları çərçivəsində siyasi partiyaya çevrilə bilər. Bu qrupların üzvlərinə mülki iş yerlərini qorumaq üçün silah gəzdirməyə icazə verilir, başqa halda silah gəzdirməyə qadağan edilib. Həşdi Şəbiyə aid bütün iqtisadi bürolar və hərbi nəzarət məntəqələri bağlanacaq. 2019-cu ilin iyulun 31-nə dək bu silahlı qruplaşma Adil Əbdülmehdinin qərarına əməl etməlidir. İyulun 4-də Birləşmiş Ştatların sakinləri ölkənin əsas milli bayramını, müstəqillik gününü 243-cü dəfə qeyd edəcək bayram tədbirləri çərçivəsində həmin gün paytaxt Vaşinqtonda tanklar nümayiş olunacaq. Bu barədə jurnalistlərə Birləşmiş Ştatların prezidenti Donald Trump məlumat verib, Vaşinqtonda 4 iyul bayramını gözəl qeyd edəcək. Xüsusi gün olacaq, şəhərdə bir neçə tank yerləşdiriləcək, deyə o qeyd edib. Birləşmiş Ştatların prezidenti həmçinin bayram günündə paytaxt səmasında təyyarələrin eləcə də dünyanın ən yaxşı qırıcılarının uçacağını bildirib. Washington Post qəzetinin yazdığına görə, hərbi texnikanın istifadəsi hökumətə böyük məbləğə başa gələ bilər, belə ki F-35-in 1 saatlıq uçuşu 30 min dollaradır. Birləşmiş Ştatların prezidenti Donald Trump Meksika sərhədindəki humanitar böhranın həlli üçün 4,5 milyard dollar ayırıb. Vəsait qeyri-illegal miqrantların saxlanıldığı mərkəzlərdə şəraitin normallaşdırılmasına sərf olunacaq. Qeyd edək ki, buna qədər prezident Trumpı miqrantlara qarşı amansız davranmaqda ittiham edirdilər. Bildirilir ki, həmin saxlanma mərkəzlərində ciddi su və sabun çatışmazlığı olub. Gürcüstanda 2019-cu ildə istirahət edən rusiyalıların sayı Moskvaların qadağaları səbəbindən 1 milyon nəfər azalacaq. Bunu birinci kanala müsahibəsində Gürcüstan Turizm Administrasiyasının rəhbəri deyib. Onun sözlərinə görə bu, Gürcüstan iqtisadiyyatına 710 milyon dollar ziyan vuracaq. 2018-ci ildə Gürcüstana 1,4 milyon rusiyalı turist səfər edib, həmin dövrdə Gürcüstanın bu turistlərdən götürdüyü gəlir 710 milyon dollar təşkil edib. 2019-cu ildə biz rus turistlərinin sayının 1,7 milyon nəfər, bu turistlərdən gələn gəlirin 886 milyon dollar təşkil edəcəyini gözləyirdik. O, Gürcüstanın Turizm Administrasiyasının Rusiyadan olan turist axınının azalmasına cavab olaraq yeni alternativlər axtardığını bildirib. İrkutsk vilayətində daşqınlar nəticəsində ölənlərin sayı 14 nəfərə çatıb, Hindistanda şiddətli yağışlar 16 nəfərin ölümünə səbəb olub. Polşanın cənubunda yerləşən şaxtada güclü zəlzələ nəticəsində 3 şaxtaçı həyatını itirib, Avropada isə anomal istilər can almaqda davam edir. Bu və digər təbii fəlakətlər barədə ətraflı video materialda. Rusiyada İrkutsk bölgəsində daşqınlar nəticəsində ölənlərin sayı 14 nəfərə çatıb. İzmirin Əliağa qəsəbəsində yerləşən Petkim neft-kimya kompleksinə məxsus limanda baş verən partlayışdan sonra güclü yanğın başlayıb. Nəticədə 2 nəfər ölüb, 15-i İtaliya, biri isə Rumıniya vətəndaşı olmaqla 16 nəfər xəsarət alıb. Yanğın söndürülüb, partlayışın hansı səbəbdən baş verdiyi araşdırılır. Faktla bağlı cinayət işi açılıb. London səmasında uçan təyyarədən sərnişin yerə düşüb. Uçuş zamanı sərnişin təyyarənin şassisindən düşüb. Londonda keçirilən axtarışlar zamanı həmin şəxsin meydi Klepam rayonunda evlərin birinin həyətində tapılıb. Ölən şəxs şassinin açılıb bağlanma yerində gizlənərək mənzil başına çatmaq istəyib, hadisə araşdırılır. İkimin 20-ci ildə Birləşmiş Ərəb Əmirliklərinin paytaxtı Əbu Dabidə dünyada ən böyük örtülü tematik qış parkının açılışı planlaşdırılır. Yeni park Rim adasında 11,6 min kvadrat metr sahədə yaradılacaq və dəyəri 1,2 milyard dollar olan möhtəşəm Rimmel pərakəndə satış layihəsinin tərkib hissəsinə çevriləcək. Qarlı parkın ərazisində bir neçə zona üzrə paylanmış 13 attraksiyon, ticarət mərkəzi, buzlu labirintlərlə dolu qış bağı,
Habelə ecazkar qış meşəsində yaşayan heyvanların figurları ilə bəzədilmiş kristal karusel fəaliyyət göstərəcək. Bütün parkın başı üzərində ucalan sehirli ağac parkın mərkəzi element olacaq. Parkda il boyu sabit temperatur mənfi 2 dərəcəyə bərabər olacaq. Bugün cari ilin ikinci günəş tutulması baş verəcək. Bu təbiət hadisəsi Bakı vaxtı ilə saat 20:55-də başlayacaq və 3 iyul 01:50-də başa çatacaq. Bildirilir ki, günəş tutulması sakit